Vətən müharibəsində Azərbaycan xüsusi təyinatlarının düşmənə vurduğu zərbəni Ermənistan ordusu uzun müddət unuda bilməyəcək. Çünki məhz Azərbaycanın xüsusi təyinatları düşmənə ən qorxulu kabusların cəmini real yaşadıb. Ən ağır döyüşlər, əlbəyə xanlar, alınmaz qala Şuşanın fatihləri də onlar son damla qanlarına kimi vuruşublar. Hərəsinin öz hekayəsi var. Onlardan biri 3 dəfə ağır yaralansa da, geri çəkilməyən, mərmi ürəyinə dəyənə kimi vuruşan Ruzi İbrahimovdur. Şəhadətdən baxır, azadlığı üçün döyüşdü vətənin hər bir qarışına və ondan bizə yadigar qalan 3 övladına. Çox mehriban qarışış atam idi. Bilsəydim şəhid olacaq, əvvəldən bir günümü bilə annemdən keçməzdim ancaq atamla. Çox çətindir. Hər kəs onu məsum baxışı, saflığı və qarışqaya belə ziyan verməyəcək siması ilə xatırlayır. Ancaq Ruzi İbrahimovun bu simasının altında böyük bir qəhrəmanlıq dastanı yatır. Vətən müharibəsində 27 nəfərlik qrupla 200-dən çox ermənini məhv edib. Naxçıvanın Günlüt kəndində gedən döyüşlərdə göstərdiyi şücayət onu vətən müharibəsinin ilk günlərində Füzuliyə gətirib. Deyilər, şəhid olub. Mən dedim, heç inanmıram, o şəhid olmaz. Demişdi, əmin ol, yanıma, başıma top düşmədiyi sürəcə heç kimsə mən vura bilməz. Gələcəm. Yəni, elə belə mən əlbəyaxa döyüşdə heç kimsəyə yenilmərəm, deyirdi. Türkiyədə keçdiyi təlimlərdə kəşfiyyatçı kimi yetişən Ruzi İbrahimov, Füzuli, Cəbrayıl, Hadrut və Xocavəndin adını bilmədiyi yüksəklikləri uğrunda döyüşlərdə itirdiyi yoldaşlarının qisasının arxasınca düz Şuşaya qədər ən çətin əməliyyatlarda iştirak edib. Günlərlə düşmənin müdafiə xəttinin dərinliklərində kəşfiyyat aparıb. Dəfələrlə mühasirədən çıxmağı bacarıb və bu döyüş qabiliyyəti ilə Şuşa uğrunda gedən döyüşlərdə də düşmənin qorxulu yuxusuna çevrilib. Döyüşlərdə 2 dəfə yaralansa da, Ruzi İbrahimov geridə qalmağı özünə sığışdırmayıb. Əlindən, ayağından yaralansa da, döyüşü tərk etməyib. Yarasını sarıtdırıb, döyüşə davam eləyib. Sonra ayağından ağır yaralanıb. Ayağından yaralanandan sonra döyüş yoldaşları bunu səngərə qoyublar. Bu da bir qismət alın yazısıymış. Görünür ki, həmin gün şəhidlik zirvəsinə yüksələcəkmiş. Ruzi həyat yoldaşına söz verdiyi kimi, üzbəyüz döyüşlərdə düşmənə aman verməyib. Amma min atan mərmisindən də yan keçə bilməyib və ağır yaralanıb. Növbəti mərminin qəlpəsi isə düz ürəyinə dəyib. İki gün üydə ölmüşdü oğlu məndən soruyur. Nənə, bir tufan gəlsin, hamımız öləyik. Dedim, niyə elə demə? O, atam yoxdur, biz necə dolanarıq? Dedim, siz şəhid balasısınız, atağız kimi qəhrəman övlad olun. Şəxsən mən Qurana and içirəm. Əgər iki dənə də oğlum var, torpaq üçün onu da şəhid verməyə hazıram. Ruzi İbrahimov döyüşlərdə göstərdiyi şücayətə görə Azərbaycan bayrağı ordeni, vətən uğrunda, Xocavəndin azad edilməsinə görə və Şuşanın azad edilməsinə görə medalları ilə təltif edilib.